Dünya Müstəqil Teleradio Verilişləri şirkətində yayımlanan Könül Həbib qızının üz-üzə verilişində qonaq olan millət vəkili Qənirə Paşayeva şəhərimiz haqqında geniş danışıb. Bugünkü veriliş maraqlı söhbətlər və geniş müzakirələrlə yadda qalıb. Millət vəkili Qənirə Paşayeva verilişdən sonra xəbərlər proqramına müsahibə verib. O televiziyamız haqqında müsbət fikirlərini dilə gətirib. Dünya televiziyasında qonaq olan millət vəkili Qənirə Paşayeva əməkdaşlarımızla yaxından tanış olub və bugünkü görüşdən böyük məmnunluq hissi duyduğunu dilə gətirib. Bölgələrimizdə televiziyaların açılması, onların inkişaf eləməsi o bölgələrimizin inkişafına özünü müsbət təsirini göstərir. Orada insanlarımızın həm maarifləndirilməsi, həm o bölgədən olan insanlarımızın özlərinin, onları narahat edən mövzu və məsələləri televiziya ekranlarında daha çox görməsi, təbii ki, bu həmin istiqamətlərin inkişafına özünün təsirini göstərir. Sumqayıtda Dünya TV-nin olması, onun fəaliyyəti, onun getdikcə inkişafı, bu düşünürəm ki, həm Sumqayıtın inkişafına, həm də ümumiyyətlə ölkəmizin inkişafına özünün müsbət təsirlərini göstərir. Yəni, necə ki, Həsən bəy Zərdabi, jurnalistikamızın əsasını qoyan böyük Zərdabi mətbuat və mediaya, yəni bu sahəyə, cəmiyyətin maarifləndirilməsində əsas vasitə kimi baxırdı, mən düşünürəm mətbuat və medianın bu istiqamətdə fəallığı daha da artmalıdır. Ona görə Dünya TV-nin Sumqayıtda məhz bu missiyanı yerinə yetirməsi, insanlarımızın müxtəlif mövzular, müxtəlif sahələr ətrafında istəyir maariflənməsinə xidmət etməsi, müxtəlif sosial mövzulara, problemlərə yer ayırması, o insanlarımızı düşündürən, narahat edən mövzuların televiziya ekranlarında olması, onların belə deyək, həlli istiqamətində yanaşmalar necə olmalıdır? Bu barədə insanlarımızın mütəxəssislərlə, ekspertlərlə müzakirə apara bildiyi bir ortamın olması bu çox önəmlidir. Cəmilə Nəsizqızı, Nizami Rəsulov, Firuzat Gözəlov, Dünya TV.